Günümüzün tələbinə uyğun olaraq müavinət, təqaüd və maaşlar fərdi bank kartlarına köçürülür. Kim nə vaxt, nə qədər istəsə bankomatlara yaxınlaşır, lazım olan məbləği nağdlaşdırır. Amma kənd və qəsəbələrdə sakinlər üçün bu imkan məhduddur. Bankomat çatışmazlığından əziyyət çəkənlər var. Tovuzun bir neçə kəndində bankomat olmadığından sakinlər rayon mərkəzinə getməyə məcbur olur ki, bu da onlar üçün əlavə xərc deməkdir. Niyə kəndlərdə bankomatlar quraşdırılmır? Sujet izləyək görək bu sual necə cavablandırılıb. Bankomatların qarşısında hər ay bir neçə dəfə belə izdiham yaşanır. Bu sıxlığın başlıca səbəbi isə rayon mərkəzində bankomatların kifayət qədər olmamasıdır. Təqaüdçülər deyir ki, yaşadıqları ərazidə post terminalla işləyən böyük marketlərin, alış-veriş mərkəzlərinin sayı demək olar ki, yox dərəcəsindədir. Buna görə də kartlarına yüklənən aylıq vəsaiti nağdlaşdırmaq məcburiyyətində qalırlar. Rayon mərkəzində isə bankomat sayının az olması uzun növbələrə səbəb olur. Bəzən uzun yol qət edərək bankomatın olduğu əraziyə gələn sakinlər əliboş geri qayıdır. Çünki bir sıra hallarda həmin bankomatlar da işləmir, nə vaxt işləyəcəyi də məlum deyil. Bizim kətdə elə bir market yoxdur ki, kartımızdan istifadə eləyək, ərzə qalaq. Məcburuq gəlib buradan o çirətə durub, gözləyəsən axşama kimi, o da ya pul çata, ya çatmaya. Qoca arvadamı evdən enirəm, taksi çağırıram, qapıdan maşın gəlib götürür. Adamı birini 4 manata getirir. Gəlirəm, olmur kastada pul. Biz pensiya almaqdan ötəyirik, gərək buradan ya İbrahim Ağcılı kəndinə gedək, ya Qovlar qəsəbəsinə gedək, ya rayona gedək. Bu yolları qət eləyib gedirik. Orada növbə ya pul olur, ya bankomat işləmir. Buradan 40 kilometr tovuza gedirik, Qərbi Sovetliyindən. Dəfələrlə getmişəm, belə olub bankomat işləmir, belə olub pul olmur. Bir sıra hallarda isə sakinlər yığışaraq əmək haqqı və ya pensiya kartını bir nəfərə verir ki, o hamısının əvəzindən çıxarsın və beləliklə də yanacaq sərf etməklə əlavə xərcə düşməsinlər. Kəndimizin pensioner yaşlı sakinləri xahiş edirlər ki, həmişə ki, aşağı gedəndə, rayona gedəndə bizim pensiyamızı çıxardı. Maşınım var, gedirəm mən. Elə olur ki, orada işıq sönür və yaxud da bankomatdan pul qutarır. Səhər bir də getməlisən. Tovuz rayonunda bankomatların az olmasına gəlincə, problemlə bağlı rayon üzrə daha çox pensiya kartının aid olduğu banklardan birinə müraciət etdik. Bildirildi ki, rayon üzrə banka məxsus 12 bankomat var. Gələcəkdə bu bankomatların sayının artırılması nəzərdə tutulur. Onlardan 5-i Tovuz şəhərindədir və şəhərə yaxın ərazilərdədir. 7 bankomatımız isə rayonun kəndlərində quraşdırılıb. Yaxın vaxtlarda rayonda əlavə 2 bankomat da quraşdırmaq niyyətindəyik. Müştərilər rayon ərazisindəki digər bankların bankomatlarından da nağdlaşdırma əməliyyatları həyata keçirə bilərlər. Digər bankomatlardan istifadə etdiyi isə əlavə faiz tutulur ki, bu da sakinləri qane etmir. Qeyd edək ki, Tovuz rayonu üzrə müəyyən kateqoriyadan olan 36 min təqaüdçü yaşayır. Rayonun 104 yaşayış məntəqəsində isə müxtəlif banklara aid cəmi 30-a yaxın bankomat quraşdırılıb. Bu isə o deməkdir ki, hər bankomata 1200 təqaüdçü düşür. Digər kateqoriyadan olan kart sahiblərində əlavə etdiyi də bu rəqəm 2 dəfədən çox arta bilər. Səadət Ayazqızı, Anar Sərvac, Əhməd Məmmədov, ATV Xəbər, Tovuz.